Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Obyekt axtaran müştərilərimiz, gözəl bir obyektimiz arendaya çıxıb, çəkib təqdimatını edəcəm sizə. 400 kvadratdır. Qiymət çox münasib bir qiymətdir. Xırdalan şəhərinin mərkəzində yerləşir. Dəyərli izləyicilərimiz, əla bir yerdədir. İşlək və gür bir yerdədir. Təcili arendaya verilir. Keçək obyektin içərisi ilə tanış olaq. Obyektimiz çox gözəl, fərahdır. Dəyərli izləyicilərimiz, arendası çox münasib bir qiymətədir. Gördüyünüz kimi bar hissəsidir bura, dəyərli müştərilərimiz. Əla bir obyektdir. Bugünkü günü alıb icarəyə götürə bilərsiniz. Qarşıdan da sezon gəlir. Çox əla bir yerdədir, mərkəzdədir. Dəyərli obyekt axtaran müştərilərimiz. Baxın, sizə təqdimatı tam şəkildə edirəm. Diqqətlə baxın. Çox əla bir yerdədir. Bütün hər yerini çəkib təqdim eləyəcəm sizə. Çox gözəl bir obyektdir. İstədiyiniz sahədə burada iş qura bilərsiniz. Gördüyünüz kimi geniş bir mətbəx hissəsi də var. Yerləşdiyi yer mükəmməl bir yerdə yerləşir. Dəyərli izləyicilərimiz, burada kiçik bir ofisi var. Tam şəkildə indi mən qısa video çəkirəm. Tam şəkildə gəlib baxa bilərsiniz. Yerindəcə 400 kvadratdır. 400 kvadratdır. Çox əla bir məkanda yerləşir. Sanitar qovşaqlarıdır. Bu hissə sanitar qovşaqlarıdır. Gördüyünüz kimi əla bir yerdə yerləşir. Xırdalan şəhərinin mərkəzində bu gözəl obyekti kim istəyirsə səhifəmə keçid eləsin. Mənimlə əlaqə saxlasın. Əladır. Vallahi superdir. Mətbəxdə, burada da bir mətbəxi görürsüz, manqalı. Hər bir şəraiti mövcuddur. Arendasının qiyməti 7000 manatdır. Aylıq 7000 manata bu gözəl obyektə sahib ola bilərsiniz. Restoran kimi fəaliyyət göstərir. Maraqlanmaq istəyənlər səhifəmdə əlaqə nömrəsi var. Keçid eləyib mənimlə əlaqə saxlaya bilər bu gözəl obyekt üçün. Xırdalan şəhərinin mərkəzində yerləşir, Heydər Əliyev parkının yanında. Dəyərli müştərilərimiz. Səhifəmə keçid eləyib mənimlə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, hələlik.